duxovkaya qoyuram, pişirim 160-180 dərəcə Selsi temperaturda. Biskvitimiz hazır, çox zərif testdadır. Götürəndə o ehtiyatla götürmək lazımdır ki, götürəndə biraz ehtiyatsızlığı üzündən görürsünüz ki, biraz səliqəsi oldu. Fərq verməz kremlə bəzəyəcək. Bu qalınlığında heç vaxt da torta hazırlamıram. 2 hissəyə və ya bu da 3 hissəyə böləcəyəm indi bunu. Bunun üzərində bax belə olanları təmizləyirəm. Çünki əgər bunun üstündən kremi vurduqda, mən fikir vermişsiniz ya yox, doğrayanda krem bu hissələrinə yapışır, tort səliqəsiz və yaxşı görünmür. Həm də bunu təmizlədikdən sonra sirop qoşayırlar. Sirop hazırlayıb aralarına vura, amma mən bu günləri sirop vurmuram. Krem də çəkəndə bu hissəsinə daha yaxşı olur. Həm kremi özünə çəkir, dadı tamamilə dəyişir. Ona görə bu hissələrini yavaş-yavaş təmizləyirəm. Bir qaba yığıram ya tortun qıraqlarına vururam və yaxud da ki, saxlayıram başqa biskvit, tort, kek hazırlayanda bəzək üçün toz şəklində üzərinə səpirəm. 2 hissəyə ayırıram, 2 və ya 3 hissəyə ayırmaq daha da yaxşıdır. Çünki tortun aralarındakı qalınlıq, yəni aralarını ya krem, ya cem və yaxud da ki, ağ krem və qatılaşdırılmış süt çəkirsinizsə, nə qədər bunların demək, xəmri, biskviti nazik olsa daha da yaxşıdır, daha da yaxşı olmalıdır. Çünki əsl tortda elə olmalıdır. Əgər kimdə kapron sap varsa, keçirdim kapron sapı bura, indi məndə yoxdur. Düz belə çəkdikdə, düz ortadan rahat bölünür. Mən isə bu günləri ehtiyatla bıçaqla kəsirəm. Dediyim ki, bu çox zərif testadır, xəmirdir, biskvitdir. Ehtiyatla kəsdim, iki hissəyə ayırdım, bir süfrə qoyuram bir kənara. Ehtiyatla ayırdığım bir hissəni kənara qoyuram. Hazırladığım kremi arasına çəkirəm. Üstünə sürtürəm. Kim nə qədər xoşlayırsa, heç də miqdarla çəkmirəm tortun arasına və yaxud da ki, yuxaların arasına, üstünə, hələ öz ağız təminə görə. Yəni, elə adamlar var ki, heç krem xoşlamır, sadəcə qatlaşdırılmış, qaynadılmış və qatlaşdırılmış südü çəkin. Sirop istəyəndə dediyim kimi, sirop da əlavə edər. Mən çox şirin olmasın, yenə bu günləri sirop vurmadım. Hər tərəfinə, qıraqlarına çox da çəkməyəcəm, çünki bizi də istifadə edəcəyəm. Müəyyən qədər çəkirəm ki, boşluqları doldurmaq üçün. Thank you.
Tortlar için xüsusi lapatkalar var. Necə deyim sənə, düz belə şəkildə tortların üzərinə kremi çəkmək üçün Azərbaycan adını yadıma sala bilmədim. Onlarla işləmək daha da rahatdır. Söz yox, gündəlik bəzəkli tortlar hazırlayanlar üçün daha da yaxşıdır. Bunu hələlik qoyuram bir kənara. Sübrəni də buradan götürək, bizə lazım deyil. 2 ədəd şokolad. Yəqin ki, görsənir, bir ekrana diqqətlə baxın. 2 ədəd şokolad. Əgər mikrodalğalı sobası olmayanlar, demək ki, qazan üzərində bir qazan içərisində su tökün, qazın üstünə qoyun. Sonra isə kasada şokoladı içərisində əlavə edin, qarışdırın, onu da rahat əriyəcək. Amma mən bugünlər mikrodalğalı sobaya qoyuram, tez başa gəlsin. Hansı şokoladlardan istifadə edirəm? İçərisində heç bir fındıq, üzüm, kişmiş, qaysı, heç nə olmasın içərisində. Şokoladı göstərdim, belə əridi. Tam isti-isti üzərinə səpmirəm, biraz gözləyirəm, yeyən qədər soyuyum. Soyduqdan sonra demək, tortun üstünə tökürəm. Çalışıram ki tortun hər tərəfinə yayılmış olsun. Thank you.
hazırladığım tort bu kadar. Heç də bax qıraqlarından nə şokoladı, nə bizini silmirəm. Qəşəncə çay dəmləyirəm. Deyir də çayla içməyə siz də edin. Daha da dadlıdır. Bugünkü tortumuz da hazır. Söz yox ki, soyuducuya qoyuram. Biraz tamam dadını özünə çəksin. Bugünkü tortumuz da bu qədər. Sizinlə paylaşdım, bölüşdüm. Sizə bildiklərinizi mənə yazmağı unutmayın. Sağollaşmıram, hələlik deyirəm.